Düşməndən növbəti təxribat Xocalı və Xocavənd atəşə tutdu. Azərbaycan ordusunun Xocalı rayonunun Şəkənd kəndi istiqamətində yerləşən mövqələri fevralın 20-si saat 20:50-də Xocavənd rayonunun Tağıverd kəndi istiqamətində yerləşən mövqələri isə fevralın 21-i saat 01:15 radələrində Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərindəki qanunsuz erməni silahlı dəstələrinin üzvləri tərəfindən heç bir səbəb olmadan atıcı silahlardan atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən görülən cavab tədbirləri ilə qarşı tərəf susdurulubdur.